Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efrimizə nitq mədəniyyəti rubrikası ilə davam edirik. Bugün çox maraqlı mövzumuz var. Yazılı nitqimizin məsuliyyətindən danışırıq. Danışanda dinləyənin, yazanda oxuyanı düşünürükmü? Bu mövzuda söhbətimizi studiyamızın qonağı, sosial şəbəkə fenomeni aktyor Sərxan Kərim ilə davam elətdirəcək. Hoş gəlmişsiniz. Sərxan. Hoş gördük. Təşəkkür edirəm mənə dəvət elədiyiniz üçün. Sərxan, mən internetdə araşdırmalar edən zaman çox maraqlı bir səhifə qarşıma çıxdı və baxdım sizin səhifəniz idi. Gördüm ki, siz platformalarda yazılan rəyləri maraqlı oxuyursunuz, yəni obrazlı şəkildə. Rəylərdə olan qüsurları bizə sanki bir ayna kimi göstərirsiniz. Mən bununla bağlı həmişə, mən yazıları oxuyanda hər dəfə görürdüm ki, məsələn, mən özüm çox diqqət edirəm, orfoqrafik normaya çox diqqət edirəm, daha dəni ayar yazıram. Bəlkə də araşdırsalar, məsələn, keçən səfər sizin qonağınız grammaraiz olmuşdu, səhvlənirəmsə. O belə girsə, mənim səhvimə, məndən çox səhvlər tapa bilər əslində. Sadəcə, amma oxunuşla bağlı səhv tapa bilməz. Məsələn, oxuyuram yazını bir nəfərə atıb. Mənə bu ideya, çox adam deyirdi ki, bu ideyanı oğuramısan filan bəsməkan deyirdi mənə. Elə bir şey yoxdur. Zatən o ideya bütün dünyada var. Mən də araşdırdım Azərbaycanda olmadığını görəndən sonra. Dedim ki, bizdə də olsun. Sadəcə fikir verdim ki, yazılara. Görürəm ki, məsələn, bizdə niyə məsələn W hərfini Ş kimi oxuyurlar? Bəli, əslində bizim telefonların klaviaturası Azərbaycan dili şriftini dəstəkləyir. Bəs niyə biz hələ də o W-nu yazırıq Ş-nı? Onun açıqlamasını belə verirlər ki, W Rus Ş-nı, Ş hərfini oxşuyur, Rusda Ş belədir, yaxı onu oxşuyur deyə. Onu qoyublar ki, bu olsun, bizim Ş-ımız olsun. Məsələn, mən Rus sektorunu bitirmişəm, heç vaxt W-nu Ş kimi istifadə eləməmişəm. Ş-nın olmadığı vaxtlarda belə mənim klaviaturamda bir 10 il, 12 il bundan qabaq. Mən onu S kimi yazmışam, hətta S heç kimi yazmamışam ki, birdən keçməyim də ingilis tərəfinə. Amma oxuduğum yazılar bunu demir. Mən narahat edir bu durum. Mən izləmişəm, görmüşəm siz onları oxuyanda, hətta bir obrazlı şəkildə belə bizə özümüzü göstərirsiniz ayna kimi. Çox marağımı cəlb elədi. O Ş deyirsiniz, W-nu Ş kimi yazır. Əslində, məntiqlə olanda, əgər o köhnə Rus Ş kimi yazılırsa, bəs bu biri hərflər necə olur? Məsələn, belə deyim, yazıb çıxırsan, məsələn, evdən çıxıram sözünü, Ç hərfini 4 kimi yazır. Yaxşı, Ş-nı başa düşdüm, razıyam, Ş-ı oxşuyur, Rus Ş-ını oxşuyur. 4 nəyə oxşuyur ki, onu Ç kimi sən təsəvvür edirsən? Maraqlıdır da, Sərxan, məsələn, yazı prosesində beyin, göz, əl iştirak edir. Amma çox zaman düşüncə iştirak eləmir. Mənim oxuduğum yazılarda 100% iştirak eləmir. Necə eşidirlərsə, o cürdə yazırlar. Yaxşı, bunları bir qırağa qoysaq, məsəl üçün, son 3-4 dənə paylaşımı görsəz, bilərsiniz ki, 3-4 nə demişəm, bir nəfərə girib yazarsın, 3-4 deyil, 3-4-dür. Yəni, bizim arfeopiyanı da bilmək lazımdır. Çıdan sonra samit gəlirsə, o çıx şüya çevrilir. Şəhərdə o qədər yazılar var, elanlar var, səhv olaraq siz özünüz də oxumusunuz. İndi elanlar, məsəl üçün, keçən səfər bir müəllim dəyişiblər bizə. Müəllim paylaşım yapışdırıb bir dənə divara ki, dərs keçirəm. Siz onu yazıldığı kimi deyin də zəhmət olmasın. Yadımda deyil, telefonundadır mən o yazı. Yadımda qalmıyor. Nə yazmışdı? Riyaziyyat fanlarından. Hə, yox. Azərbaycan dili fanlarından dərs keçirəm kimi belə bir şey yazmışdı. Necə ona biz övladlarımızı əmanət eləyək ki, buyurun məllimə, siz bu uşağı Azərbaycan dili fanlarından dərs keçirin. Fanlarından deyə bir şey, fənnindən deyə olmalıdır o da. Paylaşım edirəm, rəy bildirirlər ki, 12 il bundan qabaq, belə klaviatura, belə şriftimiz vardı bizim telefonlarda filan. Mən adətən cavab vermirəm rəylərə. Bəzən çox olur deyə çatdırmaq olmur. Hər birinə cavab versəm artıq... Bəzən də ehtiyac duymursan. Bəzən də, hə, ehtiyac duymuram. Yaxşı, deyək ki, 12 il bundan qabaq Azərbaycan dili şrifti olmayıb. Amma türk dili şrifti həmişə olub. Mən problemli yoxdur. Yəni, əni yazma, əni yazma. Amma qalan digər hərflərin hamısı var. Şəhsindən tutmuş, üyünə qədər hamısı var. Plus, mənim indi səsləndirdiklərim 12 ilin yazılar deyil. Bəli, yeni yazılardır. Orada tarixlərin hamısını açıq saxlayıram, orada görürsünüz də yəqin ki. Çox qəribədir əslində. Bax, məsələ, mən bunu nəyə bənzədirəm? Ev geyimi ilə, hətta ev geyimi ilə də yox, bağda işlədiyin bir geyimlə hansısa bir məclisə qonaq gedirsən elə bir. Axı, sənin yazdığın yazını ictimaiyyət arasında oxuyurlar da, oxuyan adamlar var. Heç olmasa, yəni danışıqda ola bilər ki, bu redaktanı eləmək çətindir. Amma yazıda öz yazdığına qayıdıb bir də baxa bilərsən. Bir də düzəldə bilərsən axı.
Ya, bu müəmmalı sualdır. Özümə də qaranlıq qalır. Ya, mən oxumamışdan qabaq, telefonu qoyuram qabağıma, çəkəcəm bunu. Burada da mənim kompüterimi, mətbəximi deyirəm sizə. Mətbəx nədir məndə? Telefondur, burada kameradır, kompüterdir, kompüterdə yazın. Elə bir hərflə, məsəl üçün, 6 dənə samiti ardarda gətirən insanı mən necə onu oxuya bilirim? Məsəl üçün, axırıncı birini oxumuşdum. Təxminən 6-7 dənə sözü, kəlməni birləşdirib, bir dənə bir şey eləyib. Onu mən bir nəfəsə oxumalıyım. Çox maraqlıdır. Bu, klaviaturaya təsadüfən deyilən barmaqların yazdığı bir şeydir. Elə şeylər var ki, primitiv şeylərdir. Bunları bilməmək mümkün deyil. Yəni, məktəbə getməsən belə bilməmək mümkün deyil. Yəni, ən azından biz məktəb yaşlarında bizim hamımızın dəftərimiz olub, imla dəftərimiz, inşa dəftərimiz, qayda dəftərimiz, yazmışıq. Oxumuşuq, yəni demək olar ki, təhsil almayan adam yoxdur da. Azərbaycanda çox az halda, yəni təhsil almayan adını, soyadını, özü haqqında bir kiçik məlumat yaza bilməyən adam yoxdur. Amma gəlib baxanda bu sosial şəbəkədəki rəylərə, yazılara adam məhdəl qalır. Yəni bunu məsuliyyətsizliyi adlandıraq, yoxsa pintiliyi adlandıraq? Məncə məsuliyyətsizliyi adlandırmaq daha yaxşıdır. Bu vətəndə yaşayırıq, bu vətənin vətəndaşıyıq və bu xalqın, bu millətin dilini mükəmməl bilməliyik. Bizim borcumuzdur bu, təbii ki. Təşəkkür edirik, Sərxan. Çox sağ olun, maraqlı söhbətə görə. Çox sağ olun, minnətdaram. Sağ olun, görüşərik. Yazılı nitq ünsiyyətin hallarda köməyimizə yetir. Yazılı nitqin bir xüsusiyyət də odur ki, o yaddaşlarda daha çox qalır. Danışanda dinləyəni, yazanda oxuyan nəzər alaq. Görüşərik.